Ermənistanın soruş çocuğu sahiblərinə verdiyi vədi yerinə yetirməkdən əl götürmür. Bu kollektiv təhlükəsizlik şurasının İravanda keçirilən toplantı öncəsi daha aydın görünür. Belə ki, Nikol Paşinyan bir yandan güya ki bu təşkilatın ölkəsində keçirilən toplantısına etiraz etmir. Digər yandansa soydaşlarının tədbirə və Rusiya prezidenti Vladimir Putin-in iştirakına etiraz aksiyası keçirilməsinə şərait yaradır. Və aksiyada kitimdi uğursuzluq, Qarabağ məğlubiyyətinin səbəbkarı kimi göstərilir. O da faktı ki, baş nazir Nikol Paşinyan hakimiyyətə gələndən sonra ilk şirkətimliyə qarşı açıq müharibə elan etmək olmuşdu və hətta həmin dönəm sədrlik edən erməni generalını həbs etdirməkdən də çəkinməmişdi. Bu ənənəvi Paşenyanın e, manevrlarıdır. Öz gözündə özünə özünü daha belə deyək, e, usta diplomat, bilmirəm, e, siyasi oyunçu kimi görür. Halbuki onun bütün e, gedişləri Öncədən məlumdur. Siyasi təhlilçilərin qənaətinə görə əslində Nikol Paşinyan heç bir istiqamətə etibarlı deyil. Onu maraqlandıran sadəcə hakimiyyətdir. İkili oyun oynamaqla həm ağalarına, soroçlulara özünü göstərir. Yəni baxın, biz Rusiyaya etiraz edirik kimi mesaj verir. Digər yondansa Rusiyadan KMT-nin heyfinə çıxır. Hansı ki, ikinci Qarabağ müharibəsi dövründə 44 gün ərzində Rusiyanı Azərbaycanın qarşı KMT üzvü və qruma rəhbərliyi edən dövlət kimi müharibəyə cəlb etmək istəsə də alınmamışdı. Rusiya Azər Azərbaycanın beynəlxalq səviyyədə onun ərazi bütövlüyünə daxil olan Qarabağ və ətraf rayonlar uğrunda savaş apardığını anlamışdı və Ermənistanın oyunlarına getməmişdi. Rusiya içində məlumdı və Ermənistanın formal KTMK-da müttefiklər çündə tamirə aydındı. Onlar Paşənyanı özləri üçün yad ünsür kimi görürlər və düşünmürəm ki, dəstəy artırılacaq ancaq bu ilin Ermənistanı bu təşkilatdan uzaqlaşdırmaq istədiyi halda fərz edirəm ki, Rusiya tərəfindən cəza tədbirləri qaçılmazdı. Diqqət çəkilməli və rəsmi İrivanı yerdən-yerə şırpan daha bir məqamda Rusiya prezidenti Vladimir Putin-in İrivanı səfər öncəsi Azərbaycan prezidentinə zəngidir. Bu zəng əslində Ermənlilər üçün əcəl zəngindən betər qəbul olunmalıdır. Təbii ki, anlayışlı olsalar.